Ben 44 günlük mukavvede olmuşum, dövüşte olmuşum. Baba elimin kabarına büyünçkini, heç yerde bak büyünçkini, baba elimin kabarından girip sivze yumuşam. Eləmişim büyünçkini bak bununla dolanam. İndi mənə bak xaiş eləm, artık dərəcədə xaiş eləm, mənə iş verin. Kanalımıza müraciət edən Ucar rayon sakini 2-ci Qarabağ döyüşçüsü İsmail Hüseynov bildirir ki, o vətən müharibəsinə könüllü olaraq qatılıb. Müharibədən bir müddət sonra isə səhhətində problem yaranıb. Şikayətçi deyir ki, işsiz olduğu üçün övladlarını və ailəsinin dolanışığını təmin edə bilmir. O əlavə edir ki, aidiyyatı qurumlara müraciət etsə də, indiyə kimi işlə təmin edilməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək probleminin həll edilməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən 44 günlük müxabədə olmuşam, döyüşdə olmuşam. İndi hər ərazidə gəlmişəm, hər ərazidə xəstəliyim çıxıb üzə. İndi hər ərazidə xəstəliyim çıxdığımızı örtü. İndi mən bugünkü günü işsiz qalmışam ortada. İş axtarım. Bugünkü günü mənə iş vermirlər. İcra hakimindən dəfələrlə olmuşam işdə. Bugünkü günü icra hakimindən mənə deyiblər, bugün verəcəm, sabah verəcəm, vermirlər. Defterimin yanında olmuşam, hamın yanında olmuşam, məşğulluqda da olmuşam, qalmışam işsiz. Bugünkü günü mən kirələrdə qalıram. Mənim ballarım bax, bugünkü günü deyib, bax, körpə ballarım bax, mən bugünkü günü ailəcəmə sabah deyirəm. Heç yerdə işləmirəm, dolaşım yoxdur ortada. Bax, bugünkü günü, bax, bu əlimin qabarına, bugünkü günü, heç yerdə bax, bugünkü günü, bax, bu əlimin qabarından girib sivcə yumuşam, eləmişəm, bugünkü günü, bax, bununla dolanam. İndi mənə bax, xahiş eləm, artıq dərəcədə xahiş eləm, mənə iş verin. Mənə işdən təmin edin, mən balalarımı dolandırım, ailəmi dolandırım ortada. Qalmışam bu vəziyyətdə. Heç yerdə mənim iş yerim yoxdur, köməyim yoxdur ortada. Baxın, bugünkü günü kirədə yaşayıram ortada. Bax, bu vəziyyətdəyəm. 44 gün bax, müxabədə olmuşam, könüllü getmişəm vətən yolunda. Vətən yolunda gedəndən sonra da qalmışam, bax, bugünkü günü gəlmişəm. Balalarımın yanına, indi qalmışam işsiz. Neçə yerə getmişəm, işə istəyirəm, vermirlər mənə iş. Qalmışam al ortada. Haşirəm, artıq tərəzdə Ucayarının icra hakimindən, dehtarımızdan hamısından, cana prezidimizdən haşirəm, mənə bir dənə iş verin, mən ballarımı dolandırım. Kirədə yaşayıram ortada. Bir dənə ballarım üzünə baxın. Bak, görürsün mənim ballarım, bak, bu vəziyyətdə yaşayır. Bak, açlıqdan, susuzdan bak, bu günə düşüb. Mən dolandıram mənim ballarımı ortada. Baxın, bak, uşağıma. Bak, ağacından divarı yiyin. Bak görsünüz, bak bu vəziyyətdə yaşayır, bak ballarım. 44 gün müqavilədə tapmışam, bak baxın, əlimdə sübutlarım var, baxın bak, sənədlərimə. Bak bu vəziyyətində mən günkü günə məşalarımı saxlaya bilmirəm. Mən xahiş edirəm sizdən, artı dərəcədə xahiş edirəm, mənə bir dənə iş verin ortada. Mən işləyim, mən ballarımı dolandırım, mən günkü günə bu ballarımı mən seyləyə bilmirəm, törək tapıb verə bilmirəm ballarıma. Ağacından divara yiyirlər, taxtan yiyirlər. Bak bu vəziyyətimdə gedib sivcə yığmışam bak bugünkü günü. Mən bu vəziyyətimdə bak bu əlimdən, qabarından, bu xəstəli canımdan gedib mən sivcə yığıb satmışam, gətirib mən ballarımı dolandırmışam. Döyüşdə olanda qalib kimi qayıtmışam dala, amma indi mən bugünkü günü mən bu şalarımın yanında üzü qara olmuşam. Ailəmin yanında, şalarımın yanında üzü qara olmuşam. Vicdanınız olsun da, qeyrətiniz olsun da sizi. Mənə bir dənə iş verin də, mən gedim bu ballarımı dolandırım, iş çörək qazanım gətirib. Qalmışam işsiz ortada, mən şalarımın yanında üzü qara olmuşam.